Əl-Qədr, Qədr gecəsi surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. İnna enzelnahu fi leyletil qadr. Həqiqətən biz Qur'anı Qədr gecəsində nazil etdik. Və ma ədrake ma leyletul qadr. Sən hardan biləsən ki, Qədr gecəsi nədir? Leyletul qadr xeyrun min əlfi şəhr. Qədr gecəsi 1000 aydan xeyirlidir. Tənəzzəlul mələikətu vər-ruhu fiyhə biizni rabbihim min kulli əmr. O gecə Rəbbinin izni ilə mələklər və ruh hər işə görə yerə enirlər. Selamun hiyə həttə mətla'il fəcr. O gecə sübh açılana dək əmin-amanlıq olur.